Azərbaycan öz zabitini vətənə qaytarır. Vəssalam. Kim nə deyir desin, məni maraqlandırmır. Biz bunu eləmişik, düz eləmişik. İkincisi, biz heç bir qanunu pozmamışıq. Ədalətli hər şey etmişik. O ekstradisiya edilib, yəni vətənə qaytarılıb. Burada da mən dərhal onu əff etdim. Bu mənim konstitusion hüququmdur. Ona görə burada ittihamlara, təzyiqlərə ümumiyyətlə yer qalmır.